Ümüğüm ədviyyatları Beyaz Flora Bizim ev mebel şəhərinin sponsorluğuyla İbo Show başladı. Partlayış elədin sən. Bir daha vurun görüm hələ o partlayış. Səndə idi problem. Bugün problemsiz başlayırıq. İnşallah ki, verilişin proqramın sonuna kimi də bir problem olmaz. Ramin problem yaratmasa. Axşamı xeyir Azərbaycan. Hər birinizi boş oda. Xoş gördük. Sevimli ansambulla başladık, Rəhman Cəbrayıllı.
Aşığa bax, yar aşığa. 6 nəfər əyləşib yar aşıq. Sevimli ansambl. Deyirəm, yaraşıq deyən kimi Ramin Rustan öz üzərinə götürür bu sözü. Alişan var burada, Aqil var, Cavad var, Rəhman var. İndi bu iki subayı əsasdır da sizə evlilərə nə olub? Özünüzü kimə göstərsiniz? Hə, Rustan? Hər birinizi xoş gördük. İnşallah ki, bu gündə yadda qalan bir proqram olar. Rəhman burada, sevimli ansambl burada, canlı ifalar yerində. İnşallah ki, hər şey əla olacaq. Əla. Rəhman, nə olub, kefin yoxdur? Hər şey əladır. Siz də bizə qoşula bilərsiniz. SMS ilə, WhatsApp ilə qoşulun, zəng eləməyin. Bir də Instagram səhifəmiz, mesaj bölümü, nömrəni və Instagramı göstərin orada. Rəhman Cəbrayıllı, sevimli ansambl, xoş gəlirlər. Xoş gəlmişsiniz, necəsiz dostlar? İnşallah bütün tamaşaçılarımızın axşamı xeyir olsun. Salamlayıram bütün tamaşaçılarımızı. Neçə vaxtı burada yox idik. Yəni, burada yox idik deyəndə verilişdə deyildik. Verilişdə, proqramda yox idik. Biraz işlərimizə ələ qədər. Məlum səbəblərdən. Hə, inşallah ki, bugün Allahın şükürləri olsun ki, bugün görüşdük. Hər şey yaxşıdır, gözəldir. Hər şey yaxşıdır. Hər şey gözəldir. Dostlar, necəsiniz? Hamısı yaxşıdır. Sevimli ansamın, nə vaxtdan? Ruslanla Cavadın söhbəti çox maraqlıdır. Yəni, burada Rəhmandan maraqlı söhbət. Qan ola bilsin. Kim göndərdi yenə? Təşəkkür edirəm. Ruslan imkan vermir. Dedim, bura onun yeridir. Valla. Özü və işə gəlmiş. Dedim, bəlkə kimsə nəsə göndərdi. Yenə Ruslanla nəsə dedim, göndərdi bəlkə. Rəhman, bilirsən də bugün, deyir, mənim təbrikim var. Raminin? Oğlunun bugün 11 yaşda var. Adı nədir? Emil. Hə? Emil. Emil. Emilin bugün, Raminin övladı Emilin bugün 11 yaşında. Ad günüdür, təbrik edir Emili. Allah belə yaxşı evladlardan eləsin inşallah. Amin, inşallah. Təhsil alsın, əsgərliyinə getsin, çəksin, gəlsin inşallah. İnstitutda oxusun, toyun görsün inşallah Ramin. İnşallah. 100 yaşasın, təbrik edirəm səni. Ramin Əjdaha. Əjdaha Cavad. Ruslan Sintez. Nəcdaha, sən nəcdaha olmaz. Şalı Agil. Agil, səni heç istəmir, o biləsən. Doğrudan, yəni bilirdin, sən 100% bil ki, istəmir. Sən yalanın üzvə gülə bilər, amma səni həqiqətən istəməyən adamlardan biri də otur. Hə, sevimli ansambl Rəhman. Var olun. Hə, nə deyir o? Deyir, gəlim də mən. Gələcəksən, gələcəksən, gələcəksən. Qoy, hələ hazırlaş orada. Tələm tələsik təngə nəfəs gəlmiş sanmız. Hə, bugün deyəcəksən, bugün deyilənlər var, bugün danışılanlar var, oxuyanlar var. Canlı-canlı ifalar var, maşallah olsun. Göyçaylı balası da maşallah trenddədir, TikTokda çox izlənilir. Mahnılar oxuyur, nə oxuyursa şükür Allaha, hamısı da yaxşı izlənir. Çünki canlı oxuyur da adam, fonoqram oxumur. Düzdür, gəlir, bir 5 ay itir, 5 aydan sonra yenə gəlir. Amma bizim münasibətlərimiz yaxşıdır. Dostluğumuz var, yaxşı ifaçıdır, yaxşı da oxuyur. Bugün nə deyib İbrahim, sənin proqramında... İki ekskluziv mahnı, heç bir yerdə yoxdur, heç bir yerdə səsləndirməmişəm. Bugün sənin proqramında səsləndirəcəm. İlk ifası ilə təqdim edeyim. Gəl, qardaş, gəl ora. Bugünkü proqramımızda, bugünkü gecəmizdə, İbo Show'da Tahir Göyçaylıdır, dostlar. Öz ifası ilə proqramımıza giriş eləsin. Xoş gəldiniz. Gəmli gəmli ağlar
Haydi. Hoş geldin Ay Tahir. Hoş gördük. Akşamımız hayır olsun. Değerli dostumuz, kardeşimiz İbrahim Bey ve bizim değerli ansamblımız, sevimli ansambl. Her birinizi salamlıyoruz ve efir karşısında eğleşen bizim değerli tamaşaçılarımızı salamlıyoruz. Akşamları hayır olsun. Her zaman güzel günlerde olsunlar. İzlemede kalsınlar inşallah. Her zaman olduğu kimi bugünkü programda, bugünkü verilişte inşallah yine düşecek. Yatta kalan olsun. Trende. Trende. Trende seni falan yaman düşür. Ay Tahir. Muğam okursan düşür. Mahnı okursan düşür. Maşallah olsun. Çok sağ ol kardeş. Var o. Allah ismin eziyetini itirmesin. Biz de çalışırız. Əziyyət çəkirik ki, inşallah biz də sayılanlardan, seçilənlərdən olmaq inşallah. Daha göysədə tanımış ifaçılar neçə, barmaq hesabı ilə neçə nəfərdir? Vallahi Göyçayda yaxşı müğənnilər çoxdur, yaxşı musiqiçilər çoxdur. Prosto mən... Niyə efirlərə daha çox can atmırlar bəs? Ne bileyim vallahi, indi hər ən özün öz fikri var, hər ən özün öz mineniyası var. Göyçayda ən tanımış müğənnilər Mətan Təsədovadır deyəsən, ha? Qardaşı da məncə ifaçıydı, indi bilməm. Göyçayda yaxşı xanəndələr çox olub. Göyçayda vaxtıcan Rəşad qardaşımız ruhu şad olsun. Vaxtsız dünyasını dəyişib. Hal-hazırda bizim böyük sənətkarlarımız Göyçayda. Prosto siz rayon elə bir... Tanınmaq elə bir çətin olub, O vaxtı çox çətin idi tanınmaq. Bir də Namiq Qaraçıxırlı da. Namiq Qaraçıxırlı o da dostumuz, qardaşımızdır. Allah canı sağ eləsin, amma... Siz söhbət oxuyandan xanəndən gidirsə, Namiq Qaraçıxırlı meyxana deyəndir. Amma sizin Göyçay, düzdür, Qaraçıxırlı ləqəbi olsa da əslən Göyçaylıdır o adam. Amma hər yerdə də deyim, mən Göyçaylıyam. Mətan Təsədova, yəni sizin o rayonu, şəhəri təmsil edən sənətkarlardan da? Bəli, bəli, düzdür. Hamısının Allah sana sağlasın. Gənclərdən bir dənə sənsən, tanıdığım. Yo, niyə? Elçin Göyçaylı var. Elçin Göyçaylı. Dostumuzdur, qardaşımızı salamlayırıq buradan. Gəl həftənin birinci günü inşallah bizimlə bərabər edəsinlər. Yo, Göyçayda hamısını buradan salamlayıram. Dostlarımız, qardaşlarımızdır. Hamısını Allah canı sağ eləsin. Ümumiyyətlə bütün musiqiçi dostlarımızın, qardaşlarımızın Allah hamısını canı sağ eləsin. İşlərin avan diləsin inşallah. Amin. Əziyyət çəkirsiniz. Elə iki mən qarışıb. Eyni zamanda bizim bu dəyərli qardaşlarımız. Allah var eləsin. Amma əziyyət çəkir. Bu incə sənət aləmi. Qazancları da ki, gecələri gündüzü, o yol sənin 300 kilometr o tərəf, 300 kilometr bu tərəf, 500 kilometr, nə bilim, təyyarə ilə uşağı sahibsiz qoyurlar, gedirlər. Hamısı əziyyətin qarşılığında olur. Allah ruzunuzu bol eləsin. Yeni mahnı idi. Bəli, bu yeni mahnıdır. Bunun sözləri ruhu şad olsun bizim həm yerlimiz, həm kəndçimiz Ağagül Küçünün sözləridir. Musiqisi, yəni musiqisi özüm. Özüm bəstələmişəm, bəli, özüm bəstələmişəm biraz. Çörəhlidir. Yekəxanalı kimi çıxmasın. Aranjiman səs rejissoru Elnur qardaşımız Zəbiyevdir. Buradan onu da salamlayırıq. Salamlayırıq. Allah əziyyətini itirməsin, Allah sana sağ eləsin. Amin. Bir qonağımız var. Keçən həftələrdə bizim qonağımız oldu. Dediklərini dedi, demədiklərini dedi, gələn proqram deyəcəm. Bugün... Həqiqətən təşəkkürümü bildirəm hər birinizə. Mənim bir çağırışıma bura gəldiniz. Ofeliya xanım da bir zənglən dedi, oradayam. Allah var eləsin hər birinizi. Bu bir hörmətdir. Bu, hər biri tərəfindən qazandığım bir hörmətdir. İnşallah ki, bu elə ömrümüzün sonuna kimi bir-birimizə qarşılıqlı hörmət eləyərik. Və Ofeliya xanım Şabanova gözəl səsi ilə bugünkü proqramımızda gözəl mahnılar oxuyacaq. Onun səsini hamı eşidib. Maşallah olsun ki, o da Nə paylaşırsa, nə oxuyursa, trenddədir. Bugün amma danışıqlar var. O söz söhbətlər var ki, keçən proqramda yarımçıq qaldı, indi davamını gətirəcək. Gəlsin, Şabanova, Ofeliya gəlir, öz ifası ilə proqramımıza giriş eləsin. Ürəyimə çay kimi Sanki üzüm parıldayır ay kimi Səni verib Allah mənə pay kimi Gecələrimi nurlu edər məni Sevgin axır ürəyimə çay kimi Sanki üzüm parıldayır ay kimi Səni verib Allah mənə fakir Gecələrimi
bedenim benim. Ben sana doğru gelirim adım adım. Sen bana sevdirdin aylı geceleri. Seslesem ulduzlarda yıksam da göğe. İnan ki varlığın nur saçtığı yere. O çamadanı getir görüm, o çamadan ver görüm bura. Ne var idi o çamadanda? Hoş geldin. Hoş günümüze gelək. İbrahim Bey çok sağ olun. Elə bir havalimanından tutup yetim şeye sen. Kardeşi ne koymaz? Gül kim oturmuşdum, geşek. Böyle bir məclis. Hə, məclis. Pul kazanmağa da koymadım bugün bunu. Ne diyor bu çamadan? Mən Samirə bacım, Yapa bacım. Bugün necə gözəl kulluğumda dayandınız. Çok sağ olun. Kimindir bu? Əlləriniz dert görməsin. Benim gözəl bacım. Kimin çamadandı? Dedim ki, öyle. Bence birden bunun içinde pulu var. Aparım, gidiyor orada bölüştüğü veriyor. Bizden gözlüyorsan o xeyirxah işi. Rəhman müəllimi salamlayıram, dəyərli sənətkarımızı və dəyərli ayrı-ayrı bütün burada əyləşən sənətkarları və gözəl müğənnimizi salamlayıram. Və bu gözəl mahnımızı mütləq deməliyəm. Bu mahnı 4-5 janr birləşməsidir. Yəni Azərbaycanda ilk dəfə bunu mən eləmişəm. Yenə deməyin, of elə mənəm-mənəmdir, əstəğfirullah, yox. Yəni bunu akışı mən eləmişəm. Kim elədi? Kim fikir gətirdi? Gəl belə eləyək. Həyat yoldaşımın fikri oldu. Hə, həyat yoldaşın sənə. Şübhə çatdı. Şübhə çatdı. Valla, yani onun dediği görsün nətəri bir şeyler yani doğrudan ha. Həmişə deyirəm ki ideya müəllif mənim bütün mahallarımı yani o bilir harda hansı xırdalıq harda vurmalıyam harda o xırdalıq artıq o filə lazım sən deyil. Sən özünə qalsa mən belə bahçı çüm oxumarsın. Dəli kimi oxuyuram da mənə var ki. O da ama hə deyən ki belə oxu. Hə deyir yox burada yox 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 bunu ya artıq elçən burada deyən stop ofeliya. Deyən o olma xeyirdir mi? Yavaş yavaş müəllifler var. Yavaş yavaş sevdim seni deyirsən ona. Ne demirəm ki, onu yavaş yavaş, ölüm ölkəm sevirəm ya, yavaş nədir?
Bunu hər zaman olduğu kimi sözləri mahnının əziyyət çəkənləri var. Sözləri mənim yenə də primadonnam, Sahilə Pənaha məxsusdur. Musiqisi Musa Bağırsoya məxsus bir mahnıdır, mix masterdə. Aranjman da onun. Aranjman da Musanındır, mix master isə, maşallah, yəni qoy tamaşaçılarımız da bilsin, yəni səs düzənlənməsini isə bizim Nurlan Hatəmoğlu çox yüksək səviyyədə, Rəhman müəllim də özü təsdiqləyir, çox yüksək səviyyədə iş görən insandır, çox yüksək səviyyədə. Bir dənə bax, bir dənə ekrana bax, bir dənə ekrana bax. Hara qaçsın? Hara qaçsın? Efirə verirdim yollaşımı. A, o yazığı harada görə çəkirlər onsuz da. Bir göstərər diyor. Gəl əyləş. Gəl əyləş. Ofeliya xanım. Heç o həyat yollaşınızın ən sevdiyi mahnı hansıdır? Sizin repertuarda yox ha. Ümumilikdə Azərbaycan belə musiqilərin içində ən çox nə hansını sevir? Onun Şövkət Ələkbərovanın Bax gəlib ilk bahar. Qaynayır sular, gör nələr söyləyir, quşların səsi. Deyir heç, hərdən deyir ki, Ofeliya, bir o mahnı maşın gedək, bir zümzümə elə qulaq asın. Niyə demir ki, elə hara gedirik? İnanın, bizim yanımızda o qədər gülərsiniz, biz rayonlara, toylara gedəndə də hara çıxırıqsa, təsən, ora qədər oxuyacam. Deyirlər, acıyon, sən Allah, bu, sən yorulmursan, deyir, yox, mən onu səsindən həzz alıram. Maşın necə sürür, nətər sürür? Maşını bu gün bura çatdırmaqdan bildim ki, qəşə sürür. Bu günlərim, İvo, desəm çox maraqlı yəni, olacaq. Halal bu gün bilirsiniz necə gəlmişik. Təsəvvürlə ki, stomatologum da gəlib. Mənlə bir yerdə sahil doktor salamlayıram. Orada yəni onun ailəsində əyləşmişdik. Yoldaşımla çox gözəl münasibətləri var. Stomatoloq, sahil doktor. Təsəvvürlə ki, Zamiq qardaşım dövlət qulluqçusudur. Nətər qaça-qaça gəlmişəm. Həyat yoldaşım mənim qardaşlarımdılar. Burdan salamlayıram. Ofeliyanı bu gün verişə çatdırmalıyıq. Bəli. Hə, nə tərgər çatdırdıq sizin sözünüzü yerə düşüncə. İbonun sözü yerə düşüncə düşmənin boynu qırılıb yerə düşdü. Vay vay, Ofeliya Şabanova, deyə bu. Halal olsun. Bizimizə Ofeliya Şabanova. Usan, bax ha, mənim kimi otur, bir-birimizə bax çap. Belə qaça-qaç yeri olmayanda imkan vermələr maşın sürməyə. Bəs... Ona görə onun qardaşları imkan verməz axı ona elə tələsiyə düşəndə maşın sürsün. Maşın sürsün. Yox, şey, amma sürətli sürməsin. İbo, bilirsən də Ceyhun sənə çox istəyir. Bilirəm də. Zaten Ceyhun, o samolyotdan olsa da gəlib çatdıracaq. Ceyhun ürəkdir. Həqiqətən Ceyhun dəyərli qardaşdır. Hə, bu gün də danışıqlar var, ha? Qırğınlar var. Tahirdə də var, qırğın. Tahirə də suallarım var, qırğın suallar. Bir dəyərli ifaçımız da, sənətkar da buradadır. Gözəl ifaları ilə bugünkü gecəmizdə öz mahnılarını sizin üçün, sevənləri üçün, bizim üçün oxuyacaq. Meydan Əskərovdur, dostlar. Öz ifası ilə proqramımıza giriş eləsin. Dağlar duyacaq, daşlar duyacaq, bizim bu sevgimiz dastan olacaq. Dağlar duyacaq, daşlar duyacaq, bizim bu sevgimiz dastan olacaq.
daşlar duyacak. Bizim bu sevgimiz dastan olacak. Dağlar duyacak, taşlar duyacak. Bizim bu sevgimiz. Dağlar duyacak, taşlar duyacak. Bizim bu sevgimiz dastan olacak. Bizim bu sevgimiz dastan olacak. Meydan Askerov. Hoş geldiniz. Salamlayıram İbo başta olmakla İbo Show'unu ve bütün kollektivi salamlayıram. Özün yaxşısa maşallah. Həmişə startda gözəl sənətkarı Ofeliya xanımı Tahir Eləcə, geldi. Tahir Göyçaylıdır da. Göyçay deyil. Mənim dostlarım çoxdur orada. Salamlayıram. Bütün kamera qarşısında əyləşən izləyicilər hamısı salamlayıram. Dünya kanalı varsa dünya bizimdir. Allah sizləri qorusun. Və gəlin əyləşin meydan mənim. İşlər necədir? Nə vaxtdandır görmürəm sizi də. Çoxdan arada görüşürük ancaq ki Allah eləsin tez-tez görüşək. İnşallah. Şükür yaxşılıqdır. Yaz gələndə insanın ruhu biraz təzələnir. İstəyirsən ki, yenidən sanki həyat təzdən başlayır. Və yeni mahnıların ışıq üzü görür. İnşallah bu mahnını oxudum. Bunu elə təzə yeni oxumuşdum. Yəni yeni təzdən ona nəfəs verdim. Qələndər Cabbaroğlu, Nur Studiyasının rəhbərliyinin sayəsində aranjmançımız. Bəstəkarımız və onun sayəsində yenidən oxudum bu mahnını. Ancaq köhnə aranjman olsa da biraz yeniliklər eləmişik. Çox sevilir bu mahnımız. Bəli. İndi də çox sevirlər bu mahnını. Toylarda dağlar duyacaq. Elə mən də məndən istəmişdilər o günlərdə Aynur Dadaşova oxudu, sağ olsun. O da məndən necə oxudu? Yaxşı oxuyubdu, yaxşı oxuyubdu. Xoşum gəldi. Yəni onun elə mahnı bu havasına girə bilibdi. Ya indi olan deyirəm də, sağ olsun. Yəni adımı da hallandırır, çəkir ki, yəni sağ ol, mən də ona təşəkkür edirəm. Mahnılarınızı o yaxşı oxuyanlara irad bildirdiniz, yoxsa elə deyir, hamısına deyirsiniz, yaxşı oxuyursan. Mən də ifa eləmişim. Vallahi, doğrudan? Bəli. Bəli. Asımanısın? Meydan müəllim özü də bilir. Meydan müəllim səhvləmişsə öz bəstəsidir. Hətta dedim ki, özə ilk dəfə burada ifa eləmişim. Mənim balam bu dünyaya oynamadı. Ramiz Rövşənin sözləri, mənim balam bu dünyaya oynamadı. Onu Meydan müəllim ifasında o qədər çox sevirəm o mahnını. Ona görə ifa etdim və halallığını da aldım. Bəli, amma canlı ifa etdim də, yəni ansambldan. Fərq eləməz. Nə olar, siz mən bilirəm ki... Çünki Meydan müəllim gözəl sənətkarımız. Təşəkkür edirəm. Elə siz də gözəl sənətkarsınız. Mən sizin elə... Siz özünüz mahnının içində o qədər deyirəm, xarakteri verirsiniz, mahnıya o qədər can yandırırsınız. Kaş elə bütün oxuyanlar var, üzdə olanlar var. Onlar sizin kimi olsun. Sizin kimi mahnını belə sevsinlər və mahnını belə ifa eləsinlər, ürəkcə ifa eləsinlər. Tahir, sən kimlərə qulaq asırsan indi sənətkarlardan? Valla özümüzdən böyüklərin hər birinə. Hamısına? Bəli, elə meydan müəllim başda olmaq şərtindən mən bütün bu... Üzdə olan bizim yaxşı sənətkarlarımızın hər birinə can sağlığı arzulayıram. Elə meydan müəllim başda olmaq. Çünki meydan müəllim elə bir yol qoyub ki, bizim necə deyək, Lori dilində deyəməyik, bu sənətçilər pul qazanmaq üçün elə bir yol qoyub ki, hər birimiz pul qazanır. Bəli, çörək yolu. Allah sağ olsun. Şimanları ilə həqiqətən çoxları pul qazanır. Siz belə deyən yolu təşəkkür edirəm. Bilirsiniz, İbrahim müəllim, bu sözü çox adam boynuna almır. Niyə? Güva özünü sındırmır. Qardaş, kişi oxuyub əziyyət çəkib, kişi pul xərcləyib, mahnı yazdırıb. Oxuyursan, pul qazanırsan da. Heç olmuyor bir təşəkkür elə. Sağ olsun. Məşhur olanlar da olub Meydan müəllim mahnılarında. Olub, halal xoşlar olsun. Meydan müəllim mahnılarından məşhur olanlar. Nəfəs xanım özü də. Meydan müəllimin hesabına məşhur olanlar. Neyniyək, valla. Adına məşhur olanlar. Onsuz da belə yol gəlirəm, düzdür, biraz... Deyirəm elə, nə qədər səmimiyyət göstərirsən, insan bu cəmiyyətdə nə qədər səmimiyyət göstərirsən, o qədər səndən istifadə edirlər. Ancaq mən o səmimiyyəti ona görə göstərmirəm ki, istifadə edəsin. İstəyirəm səmimiyyətin qarşısında səmimiyyət görəm. Bəli. Baxırsan ki, səndən istifadə edəndə deyirsən, başa da sarırsan ki, ay qardaş, sən məndən axı, ay xanım, istifadə edirsən, başa düşürəm. Ancaq mən səni başa salıram ki, istifadə eləmə. Sonra məni ta görməyəsən, sən yanında da görməyəsən, mənim mahnılarımı da mən yeri gələndə qıcıq yaradırsan mənə, mən də istəmirəm axı. Hamıya halal eləyirəm, hamısı qoy oxusunlar, mən də ne çəkib varam, mahnılardır, yazacam, ürəyimdən gələn mahnılardır. Mən hələ indiyə qədər deyim də, iki dənə mahnı ola bilər, oxumuşam, belə başqa bir mahnılardır, başqa səhvkili. Qalan mahnılar bir ara dəb olub da, indi İran mahnıları, yəni götürəndə belə hamı oradan oxur. Demək o ki,
çox adamlar oranın o ritimlərini, o ritimlərini, o mahnılarına reklam edib. İndi yox, elə əvvəldən də. Biz elə bilmişik ki, Azərbaycanın öz mahnılarıdır. Bəli. Ancaq mən yazıq elə özüm yazıb gecə gündüz əlləşirəm, beynimi yoruram. İlə bəlkə də mən o hazırlayıram o mahnını, bir ilə hazırlayıram. Elə bilirsən ki, pərdə arxası bilinmir. Onu hazırlayan neçə ki doğmalıq yaratmamışam. Bəli. Onu mən oxumuram. Bir daha təşəkkür edirəm dəyər verdiyinizə görə. Həmçinin Tahir sənə də, Efeylə xanım sənə də. Rəhman Cəbrəlli ansamblı salamlayıram. O kitara çalan yaxşı kitara çalır. Bunu mən görmüşəm ardısa. Alişandı da. Deyirəm, o yaxşı kitara çalandı. Yaxşı kitara çalandı. Bəli. Bir dəfə Şirin Bala var. Ödü yoxdur, aman olsun. Şirin Bala o günlərdə toy oldu, təbrik edirəm. Mən burada olmadım. O bir verilişdə idi. Baxdım elə, mən özüm kitara çalmışam. Ona görə mən elə birbaşa kitara çalarsın. Yaşına görə, kitara çalarsın da gedirəm, birbaşa. Yaşından böyük fayda edir. Ona görə də dedim, sən qardaş, yaxşı sənətkar olasın gələcəkdə. Sən də eləsən, oğlan da, Şirin Bala da elədi. Var olsun, bu yaxınlarda toy olub deyəsən Şirin Balanda. Təbrik edirik. İlğım ədviyyatlarına təşəkkürümü bildirəcəm. Ədviyyatların möcüzəsini yaradan İlğım. Ədviyyatların şahı, kralı İlğım. Yeməklərinizdə, şirniyyatlarınızda, çaylarınızda İlğımın ədviyyatları başqa bir ətriyyat, başqa bir dad qatır. Hörmətli xanımlar, hörmətli aşbazlar, istifadə edirsiniz. İstifadə eləməyənlərə də nəzərinə çatdırın ki, İlğımın ədviyyatları möhtəşəmdir. Gələn qonaqlarınızın yanında sizin üzünüzü ağ eləyəcək İlğımın ədviyyatlarıdır. Bax, çaylarınızda mixəklər, daha sonra kəkli otlar, darçınlar istifadə edin. Çaylarınız daha dadlı olacaq. Şirniyyatlarda və burada gördüyünüz kakaolar, kremlər, şanti kremlər, düyunu və bir çox bizim vanillərimiz var. O xəmir şirdənlərimiz var ki, bunların hər birini şirniyyatlarda istifadə edə bilərsiniz. 200-dən çox ədviyyat növümüz var. Hər biri də bir başqa qoxuda, bir başqa daddadır. Vətəndən birbaşa xammal şəklində ölkəmizə gətiririk. Aşağı temperaturlarda daş dəyirmanlarında üyüdürük. Bax, bunların hər birini vətəndən xammal şəklində gətiririk ki, burada özümüz görək, özümüz üyüdək, özümüz paşetləyək. Hər birini daha sonra sterilizasiya olunmuş paşetlərdə paşetləyirik. Üzərinə də son istifadə tarixini yazırıq ki, rahatçılıqla alıb istifadə edəsiniz. Aldığınız hər ilğın məhsuluna görə 1 qəpik yaşat fonduna iadə olunur. Hər gün marketlərdən nə qədər ilğımlar alırsınız, fikirləşin ki, aldığınız o ilğımların hər birindən 1 qəpik yaşat fonduna iadə olunur və bizim qazilərimizin müalicəsi üçün istifadə olunur həmin pullar. Təşəkkürümü bildirirəm bizim evə, bizim ev mebel şəhəri sizin evinizi gözəlləşdirəcək bir məkan, gözəlləşdirəcək mebelləri özündə cəmləşdirib. Azərbaycan istehsalı və 70-dən çox ölkənin istehsal etdiyi mebelləri gətirmişik və artıq 150-dən çox mağazamızın hər birində də fərqli-fərqli gözəl mebellər var. Endirim kampaniyamız da var. Yay aylarında ümumiyyətlə endirimlərimiz boldur. Kimin-ki mebelləri artıq köhnəlib, mebeli dəyişmək vaxtıdır. Gedin, əgər naxbula imkan çatmırsa da yerində də şəxsiyyət vəsiqəsini təqdim edirsiniz, sənədləşdirmə aparılır. Çatdırılma, quraşdırılma bizim evin heyəti tərəfindən həyata keçirilir. Jay-Z kampaniyasında isə toy olacaq xanımlara yataq, qonaq, mətbəx, yumşaq mebellər hər biri Jay-Z kampaniyasında ucuz qiymətdə təklif olunur. Danışmaq istəyirəm Bəyaz Floradan. Sağlamlığınızda cüzi problemlər var. Qaçırsınız o həkim, bu həkim, o dərman, bu dərman, bilmədiyiniz dərmanları qəbul edirsiniz. Ömrünüzü bitkilərlə uzadın. Bəyaz Floranın sloganı budur ki, əgər dərman istifadə edəcəksinizsə, kimyəvi məhsullardan hazırlanmış dərmanlar yox, bitkilərdən hazırlanmış dərmanları məsləhət bildirir. Mən sizə məsləhət bildirirəm, vitamin D. Çoxları elə düşünür ki, vitamin D əgər günündə gəziriksə, günün altında biz günəşləniriksə, biz elə bütün D vitamini orada aldıq. Xeyr, yanlış fikirdəsiniz. Yeməklərdən aldığınız o D vitamini olan yeməklərdən aldığınız o bütün o vitamin ehtiyatınızı, ehtiyacınızı siz bəyaz D-dən əldə edə bilərsiniz. Heç bir kimyəvi elementlərdən istifadə olunmayıb. Sırf meşələrdən, dənizlərdən, nə bilim, bildiyiniz otlar var, biz onları elə belə ot kimi görürük, amma əslində onlar hər biri bir dərmandır, hər biri bir qidadır ki, bizim üçün çox vacibdir. Bəyaz D, 50% günəşdən aldığımız D vitaminin 50%-ini də elə siz bəyaz D-dən əldə edə bilərsiniz. Bütün apteklərdə var. Əgər çatdırılma istəyirsiniz, sizə də gəlsin, hansısa rayonda, kənddə yaşayırsınızsa, sizə əl çatmırsa, gördüyünüz o nömrə nə əlaqə saxlayırsınız, WhatsApp-ına və yaxud da zəng edirsiniz, deyirsiniz, biz də bundan sifariş vermək istəyirik, anındaca qapınızda olacaq. Bəyaz D-ni həm B
böyüklər, həm də ki balacalar istifadə edə bilər. Hər birimiz üçün D vitamini mütləqdir. Odur ki, alın, istifadə edin. Əsəblərinizdə problem varsa, yuxuda, yatmağınızda problem varsa, günün yorğunluğunu çıxartmaq istəyirsinizsə, Bəyaz Floranın Triset şəfalı bitki məhsullarından hazırlanmış məhsulunu sizə məsləhət bilirəm. Triset də sakitləşdiricidir, yuxuyu normaya salır, gərginliyi azaldır, xoşbəxtlik hormonunu artırır və gün ərzində aldığınız o bütün problemləri unutdurur Triset. Odur ki, alın, ətraf mühitin qıcıqlandırıcı faktorlarından da uzaq tutacaq bu Trisetin məhsulları. Alın, daha sonra görəcəksiniz ki, həqiqətən möhtəşəmdir. Bəyaz Floranın iki məhsulu haqqında danışdım, amma bizim məhsullarımız 1600-dən çox məhsulumuz var və bunun hər biri bir beyindən gələn məhsuldur. Heç birini biz nədənsə oğramadıq, nədənsə kimyəvi məhsulları qatmadıq. Bizim elə bir məhsulumuz var ki, biz onu illərlə axtardıq ki, bunu bu bitki ilə eləsək hansı problemin qarşısını alacaq. Qrip olanlar, onurğasında problem olanlar, ağrıları olanlar, ayaq ağrısı olan, baş ağrısı olan, ürək ağrısı olan və yataqda mən ayağım ağrıyır, dura bilmirəm, bu gecə mən yata bilməmişəm yuxusuzluqdan, bunların hər birini unudursunuz, Bəyaz Floranın məhsullarını əldə edirsiniz. Təşəkkürlərimi bildirirəm və saç çözümümə görə təşəkkürümü bildirəcəm Elnura, Mərkəzi Plaza, 7-ci mərtəbə, 704-cü otaqda, Sumqayıt şəhərində, Mərkəzi Plaza, Böyük Plazada yerləşir Gentleman Studio. Orada da Elnur qardaşım varsa, əziz bəylər, demək sizin saçınıza, saqqalınıza problem ola bilməz. Gedin Elnurun yanına, bir stilinizi dəyişin. Geyinmə görə A-klas və lüks geyimlərin məkanı, Sumqayıt şəhəri, Sülh küçəsi 30-cu məhəllədə yerləşən Trend kişi geyimləri mağazasıdır ki, Samirə təşəkkürümü bildirirəm. Samir, maşallah olsun ki, özü zövqlü bəy və zövqlü də geyimlər gətirib. Əziz bəylər, İbo Show-nun İbrahim Azərinin adından gedin mağazaya, deyin ki, mən İbrahimin verilişində baxdım və geyim istəyirəm. O geyimi sizə xüsusi bir rendrimlə verəcəklər. Özlərinin endirimləri başqa, mənim adımdan isə xüsusi endirimlər təşrif olunacaqlar. Ən gözəl geyimlər, yay ayları üçün geyinəcəyiniz o bu köynəklərdən, şalvarlardan, ayaqqabılardan fərqi yoxdur. Nə istəyirsinizsə, hər biri zövqlə bəzənli mağaza. Buyurun, gedin, alın. Sumqayıt şəhər, 30-cu məhəllə, Trend kişi geyimləri. Göyərçin parkından gələndə görəcəksiniz. Yolun sağında elə Trend kişi geyimləri mağazası var. Təşəkkürlər bütün sponsorlarımıza. Reklamlardan sonra qayıdırıq. İlğı mədiyyatları, Bəyaz Flora, bizim ev mebel şəhərinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. İlğı mədiyyatları, Bəyaz Flora, bizim ev mebel şəhərinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Sən gülən dünya gülü, ömrüm boyu güləydim ya. Sən gülən dünya gülü, ömrüm boyu güləydim ya. Sənə vurğum olduğu biləydim ya, biləydim ya. Sənə vurğum olduğu biləydim ya. Seven in three.
gey qovmalığı aşikar eylədin, niyə bir gözlə bizi görməyə inkar eylədin? Doğma evladın olum, cümlə bəşər alanda. Doğma evladın olum, cümlə bəşər aləmində. Bir nikama yetirdin, bir nixar eylədin. Bir nikama yetirdin, bir nixar eylədin. Təsadüf rast salsa da sənə baxmaram, gedərəm durmanam mən həmin yerdə. Sən özgə evində yanan ocaqsan, mən isə soyuq payız küləyi. Bilmirəm bəlkə də unudacaqsan, sualla doludur eşqin kələyi. Əlini başqa bir əl tutur indi, mənimsə sağ əlim dərtli bir qələm. Sevdiyim yadındır, özgənindir. Bilmirəm, yaşayım, yoxsa ki öləm. Sənin pəncərəndə yanan bir ışıq, mənimsə pəncərəm üzü bağlıdır. Biz eyni şəhərdə ayrı qalmışıq, yaramın içi yox, üzü bağlıdır. Kimiyə ki, kimiyə nə işə, bunlar qalana yazığım gəlir. Durum düşündücə, ömrün sonu, insanam, insanam yazığım gəlir, insanam, insana yazığım gəlir. Ömür yollarında axdı bir çay, atalar alimmiş, ay İbrahim, atalar alimmiş, sən demə geçək, cid olsa ayar, sərçədə qalim gələcək, təh qalan aslana yandığım gələcək. Mən uşaq olanda elə bilirdim, adam yıxılanda ağlayır ancaq. Sanırdım dünyanın mənim atamın çəkələ barmağı saxlayır ancaq. Mən uşaq olanda elə bilirdim, seçdiyim hər başım mənim olacaq. Mən axı bilmirdim dünyanın özü böyükcən özümə qənim olacaq. Mən uşaq olanda uşaqlığımdan tezcə sıxlardım, tezcə bezərdim. İstərdim tezcə böyüyüm məndə. Böyük adamlar tək rahat gəzər. Mən uşaq olanda elə bilirdim, hər nağıl xoşbəxt son ilə bitər. İndi böyümüşəm, mənim nağlım hardasa 5 ya da 10 ilə bitər.
bu dünya sevinsin deyil tamaşa. Bu dünya sevinsin deyil tamaşa. Salış ki ömrünü mən al yaşam. Bir zaman ayağın toxunar başa, ömründə insana xəyanəti var. Ömründə insana xəyanəti var. Ya sevənlər asanda Çayla, təşəkkürlər. Var ol, qardaş, çox sağ ol. Var ol. Hə, əla. Ofeliya xanım, birazdan sizdən də canlı eşidəcək də. 100%. Özün bir canlı olmasa da, ancaq canlı olur. Çox gözəl. Canlı elə oxuyur. Mən sevdim sözünü. Hə, doğrudan elədir. O qədər o söz sevirəm. Birdən deyirlər, ha. Elcan mənə həmişə təqdim elində verişə belə eləyir. Özü es. Səsi 3XL Ofeliya. Ən sevdiyim sözü ki, o çılız bədəndən o boydasın. Ən sevdiyim sözü inanırsınız, meydan bəllim. O kökələ bilmirsiniz, yoxsa elə problem biraz, nədir? Yox, mən az yedim. Ümumiyyətlə, çörəkliyimdən. Yeməyi yedizdirir həyat yollaşı. Yox, doğrudan deyim, mən hələ ilk dəfədir bu günlərim. Gürcü xəngəli bişirmişdilər mənim üçün. Elə də tərbiz, elə o telli xan demişdi, elə yedim, elə yedim. O kökəlmir səni. Yox, mən ümumiyyətcə ağ çörək yemirəm. Ümumiyyətlə ağ çörək yemirəm. Yəni gündəlik yediyim 2-3 kilo almadı. Nə gözəl. Yəni ona görə 3 kilo mu? Bəli, yəni həyat yoldaşım buradadır, üzünün hamısını soruşa bilərsiniz. 2 kilo almanı necə yeyirsən sən? Mən, yəni bilmirəm, mən bəlkə də almasız elə bilirəm, mən ölərəm onu yeməsəm bu bir gün. Allah eləməsin. Ona görə sağlam maşın. Onda almanı bol elə. Almanı, almanı bol elə. Biz də gələ almaya keçək. Alişan, sən də kökərsən keçkədə. Hə, valla, sən ödvü kəstirəndən sonra kökərmirsən. Ödvü deyil, nə idi sən? Bax, indi İbo, alma yesəydin, nəfəsini dala çəkib. Belə durmazdın. Normalım. Niyə nəfəsimi kəsən? Nəfəsimizi indi kəsənlər bax oradadır. İndi bax orada. Sizə bir video hazırlamışam. İndi zarafat dolu bir videodur ama... Sənə qorxulu adamsan. Səsini də studiya verərsiniz, o videonu hazırlayın. O qulaq asın gör nələ məşhurlar, dünyəvi məşhurlar sizə nələr deyirlər. Dünya məşhurları. Bəs nə, biz artıq dünyaya çıxış eləmişik. Mən haqqında deyiblər o məşhur. Təqdim edin həmin süjeti.
Görək nələr danışıblar, daha sonra burada fikirləri alacağım. Buyurun, səsi də bura studiya verərsiniz. Andırmasın. Benim duam bu art. Meydan əllimin bir mahnısı var. Sarı bülbül nə gəzirsən, bahar çağır bizim eldə. Nazlı yardan xəbər gətir, qoyma düşün məni dərdə. O mahnını duet oxuya bilərik. And I'm like, I'm in, come on. O Veryon'un sesinden çok hoşum gelir. Mem onu tanıyandan sonra İbrahim Tatlıses'i kullanmasına baktım. Sizin para ihtiyacınız olsa... Hayır, Gürtay'dan bana mar gönderdi. O kadar Gürtay'da olmuşam, çok güzel şehirdi. Meydem Sof Cözen Muhannebi. Cemlerim Sof Beyendara. Her defa oynadığımda o figyan ve mahnılarıma kulağı asıyorum. Onun sesi bana ayrı bir motivasyon verir. Her buluvranda ona yüreğinde teşekkür ederim. Büyüklerimiz Tahir Üreği ama özünden çok razıdır. Biraz sade olayı. biraz sade ol, ay Tahir. Çok güzel Rubikadır, eladır, hoşum geldi. Baş üstü. Duet okumak isteyen, ne bileyim, golünü has, Mbappe, dünya meşhurluğu. Bu senin diyandı bu. Bəli. Halal sana, vallahi halal. Sizden ne diyeyim, ne kadar özümüzdekilerden soruşan da pakıl pakıl davranışız ama. Yine halal. Ben çok hoşuma geldi. Ha? İnanım özüne gedenler var. Terfe göre yok, bak şöyle çok güzel bir iş görmüş sen. Var oldu. Düz danışırdı, orada düz danışırdı. Sen tanıyandan sonra deyip rahat tasarlar. Düz danışırdılar. O mahananı düzeye bir bilinci benden istemişti. Sarı bülbülü. Ben dedim yok, ben özüm okuyacağım. Səmiyyətindən istifadə edənlər başqaları götürür, okudular. Duet okumak istiyor. Artık yan... duet. Ona görür razı et duet. Yanıqlıdır. İnşallah. Sen Tahir, isteyen olup ki o yanındakı dostlar. Tahir özündən çok razısın. O mənə deyir, biraz özü boşalt. Sen de deyirlər ki, biraz özü çok çekmişsin, yığmışsan. Valla, ola bilsin qıraqdan özümden razı görünə bilərəm, ama daxilən elə deyiləm. Tahir, bir vaxtla duet okumak istedin bir xanımla. Ne oldu o duet? Okumak istedim. Sənlə duet oxumaq istəyirdim. İstəyim olubsa oxumuşam. Nə oldu bəs? Yox, əgər istəyim olubsa oxumuşam. Duet ortaq var, olub xanım duet ortaq. Əlbəttə ki, Nahidən Həzərlini oxumuşam. Hə, Nahidə xanımla qonaq olmuşsunuz. Yox, başqa xanımla. Sonra xanımla, sonra Nərman qızı ilə oxumuşam. Hansı ilə uzun müddət getdi bəs? Elə Nahidə xanım, elə ikisi ilə də davam eləyir yenə duet. Əlbəttə ki, ikisi ilə də bir sənət yoldaşı kimi. O duetləri siz toy üçün yazırdınız, yox efirlərə çıxmadınız. Elə bir dənə mənim verilişimdə gördüm. Nahidə xanımla və salam deyəsən. Valla, Nahidə xanımla niyə toylarda oluruq? Yəni toy üçün yazdırmışdınız onu. Efir üçün yox. Toy olmayıbdır, oxusunlar. İkisinin birlikdə toyları olmayıb. Karantinə düşmədi, karantinə düşmədi. Olur, toylarımız olur. Uyet mahnılar olur adətən. Baxırsan ki, tərəf müqabili tapa bilmirsən ki, bəzən onu toyda ifa edəsən. Bu da var. Yəni bu şeylər gərək onu elə ancaq duet gedəsən toylara. Hə, duet. İkisiniz bilir, o da Tahirin ailəsi işləri. Çox toylarda olmuşuq biz. Hə? Bəli, özü də qəşəng oxuyandı, özünə hörmət edən xanımdır. Burdan salamlayırıq. Qaldı ki, duetimiz niyə? Duetimiz yenə də TikTokda falan. Mən elə gəl biraz soyuq yanaşdınız o ifalara. Ancaq kökləndi sol ifalara duet yaddan çıxdı. Bilirsiniz, hər hənizin işi var da, indi bir xanımla daimi bir yerdə çalışmaq biraz çətindir. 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 O özü də gəlib ailəli xanımla ümumiyyətlə çətin olur. Məsələn, sənin elə məclisin ola bilər ki, o getməz. Duet ortağından istəyərlər, getməz. Ola bilər. Düz deyil, Ofelia xanım. Bəli. Çətindir. Məsələn, elə məclis olar, bəli, duet ortağı deyər ki, mən getmirəm, qardaş, sən özün getir. Mənimlə istəyiblər, amma mən getmirəm. O şeylər də var. Gərək elə seçəsən ki, onları biraz kaprizlər olmaya. SMS yazan dostlarımız var, hər birini salamlayıram. İbrahim qardaş salamlayıram, qonaqlarınızı salamlar. Ha, Musa Qarabağlıdır, bizim toyların ulduzu yarışmasında ifaçı Füzulidən. Musa salamlar, inşallah sabah görüşəcəyik. Meydan müəllimə salamlar, Masallıdan Zamik yazıb. Təşəkkür edirəm, dostumuzdur, gözəl insan. Dostuyam. Mən də düzdür, mən ona özümə dost bilirəm. Masallı, Cənub bölgəsi məni çox istəyir, mən də onları çox istəyirəm. Bütün bölgələrdə hələ mən bir dəfə qan... Maşallah olsun. Sevilirsiniz. Bütün bölgelerde sevilirsiniz. Teşekkür ederim. Elə mən də buradan da elə bir də müraciət edirəm. Kim istəyir ki toyu belə necə deyimi çox yüksək elit keçsin İbrahim'i çağırsın da. Mən iki dəfə olmuşam İbrahimlə düzə toylarda olmuşam. Mən heç əziyyət çəkmədim orada. Qəşəng toy keçirdi. Hə, mən heç əziyyət çəkmədim. Sən o qədər belə özün rahat orada bilmirəm dinləyicilər, tamaşaçılar sən necə əl alarsansa
Mən bir dəfə mənə müraciət eləmədilər, dedim sənə müraciət elədilər. Sağ olsun. O gözəl şey göstərənlər var olsun. Sağ ol. Elvin qardaşımızı salamlayıram. Elvin baxır bizə, bizim dəyərli dostumuz. Hal-hazırda harda baxır? Masazırdan baxır. Elvin Abdullayev. Ha, təşəkkür edirəm. Elvin bizim dəyərli dostumuzdur. Çox sağ olsun. Ha. Bir vaxtlar deyirdik, indi demirik. Ofeliya xanım. Bəlkə canlı oxuyasınız. Gəlin. Canlı gözəl oxuyur. Bəli, məncə də. İnanın ki, hələ seçməmişik. Heç mən bilmirdim yani. Heç seçməmişik amma indi görək nə olur. Seçmək ehtiyac var. Rəhman professional, Rəhman professional. Rəhman müəllim böyük sənətkardır. Nəyə görə yani... seçəsiniz ki? Ofeliya Şabanova oxuyacaq və SMS-lər daha sonra bir rubrikam da var. Onu da təqdim eləyəcəm. Ay nə gözəl. Allah sizi var eləsin. Eşq olsun. Maşallah. Ay nə gözəl. Maşallah.
gürültülü salamlar olsun. Ne yaxşı ki varsınız, ne yaxşı ki varımsınız, ne yaxşı ki sizin kızınızam. Hanıma! Maşallah olsun. Ofelia xanım, sənin günə 3 kilo alma yeməyə ehtiyac yoxdur. Bu hərəkətlə adam elə arıqlayar. Almanın başın bura. Sağ olun. Teşekkür ederim. Halal oldu sənə, halal oldu. Həqiqətən əla. Çox sağ olun. Meydan müəllim, özünüzü şov biznesdə hesab elədiniz nə vaxtsa, yoxsa yox, bu neçə illər izində? Vallahi yox. Yox. Mən uşaqlıqdan heç vaxt mən toy, məsələn, məclislərində heç vaxt toyun içində olmamışam. Həmişə toya qıraqdan qulaq asmışam, qıraqda durmuşam. Amma neçə ildir xidmət edirsiniz, xidmətiniz dövründə nə qədər mahnılar sevdirmişsiniz tamam. Bəs hansı biznesdəsiniz siz? Yoxsa incəsənətin əsl elə göbəyindəsiniz? Biznes deyəndə indi aydın məsələdir ki, indi bu hərə bücrə yozur. Sadəcə olaraq bunu mənə indi hamı elədi, çoxsa elədi. Mənə də Allah Tala bunu yəqin bəxş edib ki, bunu mənə Allah veribdi. Yəni mən bu, deyim ki, kimdənsə bəhrələn. Belə bəhrələnmə ki, öz düşüncəm var, ağlım var, oxumuşam. Ədəbiyyat oxumuşam, məktəbimi yaxşı oxumuşam. Ancaq ki, mən ticarətdə də olmuşam, gitarada çalmışam. 16-17 yaşından belə futbola çox meylim olub. Sadəcə olaraq indi gördüm, adı nə? Alişan. Alişanı gördüm. Özüm, öz uşaqlığım, gəncliyim yadıma düşdü. O yaşlarda mən toylara gedirdim, gitarayla gedirdim. Bir ilin içində mən, deməli mən futbola meyilli idim. Futbola gəldim Bakıya, Ermənistanda doğulmuşam. Gəldim o 8-ci sinifdən Bakıda internat məktəbinə gedəm ki, özümü futbolsuz təsəvvür eləyə bilmirəm. Gəldim, nəsə burada işim alınmadı. Getdim, bir ilin içində mənim bütün istedadım elə bir döndü gitarıya. Bir ilin içində məni gəldirə dəvət elədi ki, gedək toylara. Və qaldı ki, belə də həyatdır da, Allah Tala bunu verir. Onda şov biznesdə olmamışsınız. Şov biznesdə bu cür ki, yəni mən mahnılar yazmışam, toyları idarə eləmişəm. Qaldı ki, şov biznes nə idi, onu mən özüm də... Yəni, mədəniyyətə xidmət eləmişsiniz, bir sözü, incə sənətə. Ancaq mən əxlaqlı, mədəni, tərbiyəli yerlərdə özümü harada görürəm, oradayam. Yəni, bax, Ofeliya xanımı mən görürəm, belə oynuyor, insanı cuşa gətirir. Həm oxunu şu ifa ilə, həm də, yəni belə də insanı cuşa gətirmək olur. Mən bəzən deyirəm, içki məclisi olmasa, nə var ki insanları cuşa gətirməyə? Bəli. Sən orada yaxşı bir performans göstər, insanlar yenə sənə qəbul edəcəklər. Ona görə də mən də o yolu seçmişəm. Həmişə də o yolla insanları bacardığım qədər gözəl mahnılar təqdim eləmişəm. Gözəl toylar idarə eləmişik. Ona görə də o şov biznes əgər odursa, oradayam. Ancaq o deyilsə, mən çox istəyərdim ki, konsert proqramı ilə mən həmişə öz mahnılarımı insanlara təqdim eləyəm. Amma İstədiyim konsert heç vaxt təqdim eləməmişsən. Eləməmişəm, yox eləməmişəm. İnşallah olar. Ofeliya xanım, siz şov biznesdəsiniz. Yox, Allah eləməsin. Yox, Allah eləməsin. Allah eləmiş ki, siz özünüz elədiniz. Yəni indi son vaxtlar baş verən, son vaxtlar kimlərinsə cavabını vermək, kimlərinsə yerində otuşdurmaqla siz artıq şov biznesinin içərisində daxil oldunuz. Siz saatlarda Ofeliya Şabanova buna dedi, Ofeliya Şabanova bunu deyibsə artıq, demək siz qalmaqalla şov biznesə girmisiniz. Yox, baba, bir şey deyim də, qalmaqal deyəndə yəni elə bir aparıcı bir insan axtarıram ki, çıxsın desin ki, Ofeliya kiməsə söz atıb. Ofeliyaya nəsə deməsələr, Ofeliya, yəni mən, bilirsiniz, mən başqa cür tərbiyə almışam, sözün yaxşı mənasında. Mənə nəsə, əvvəllər çox sakit qalırdım ki, evi yoxdur, yaşda məndən böyükdür. Amma belə baxıram ki, ucu olmur, bilirsən, yəni, olmaz, belə. Yəni, sakit durduqca belə eləmək olmaz. Ona görə, qardaş, demişəm, bir deyənə mənim ünvanıma. Beşini də deyəsin. Beşini yox, beş azdır. 15-ini deyəcəm. Ona görə, nəticə mən... Nəticə nə olur, dedin, 15-ini dedin. Elə birinə... 15-in dedisənsə, deməli şov biznesdəsən. Şov biznesdəsən, mən də onu deyəm də, bəli. Yox, İbo, doğrudan o qədər son zamanlar, bax, dünən də bir verilişdə idim, o qədər adam incidirlər. İndi meydan müəllimində köhnə bizim sənətkarlardan, illərini verib də bu səhnəyə qəşəng bilər. Adam o qədər sıxışdırırlar. Bir balaca sənət görəndə, vapsi çox sıxırlar. Yəni, o qədər üstümə gəlirlər də, dəhşətli dərəcədə. Yəni, mən bilmirəm, mən bunlara nə edəmişəm. Ay, qardaş, sənin pulun, ay, bacı. Qardaş, yox, ay, bacı. Sənin çörəyini əlindən almıram, sənin toylarını əlindən almıram. Deyil, yox, bacılardır. Bacılar, ay, bacılar. Bacılardır. Hə, nə bilim, qardaş, məndən nə istəyirlər, Allah bilir. Uzun illərin bacılardır, yoxsa təzə bacılardandır? Gigabaytı bitiblərdir, yəni bir neçəsi var. Təzələrdəndir. Amma içində kişilər də var, bir iki dənə. Yox, təzələrdəndir. Yox, yox, təzələrdən də var, amma təzələrdə mənim nə işim var. Qəbahətim böyükdür, yəni. Yox, inan Allaha, mən heç nə demirəm, yəni mən elə bir insanam, kimisə qəlbinə dəymərəm. Prosto indi mən nə edim ki, Allah mənə az olsa onu verib, mən onu... Niyə belə? Günah səndədir. Niyə?
Sən səsin olmasaydı, sən heç kim dəyib toxunmazdı. Hə, baba, onu deyə xoşum. Səsin olmasaydı, indi TikTokda canlı açıb. Bir zat adamdan zatdan eləyin də, bir görsünlər. Heç kim səni eləyir. TikTokda canlı açacaqdın. Bir adam var. Ona söz bulasaz. TikTokda mən nə canlı açmışım. O da yaxşıdır. Yox, meydan müəllim, ümumiyyətcə mən həyatımda yadıma gəldi ki, kimə söz atım. Atırlar, cavablarını alırlar. Elə olur da, elə olduqca bir də təzədən söz atırlar, yenidən söz atırlar, belə-belə. İnşallah əsas olur sənətin var, heç kim heç nə demir. Tahir, TikTokda maşallah sən də aktivsən, sosial şəbəkələrdə. Biraz, hə. Biraz yox, yetəri qədər. Biraz, onu biraz adlandırsansa biz yoxuq onda TikTokda. Niyə, yaxşıdır, milyon izləmə, minlərlə izləmə. Bayaq şey iyif, amma o niyə yaradır? Muğamın elə sənin TikTokda milyonu vurub keçib. Bəli, hə, vurub keçib. Sonra bir qardaş muğamım, o da bütün günü trenddədir. Bəs nə yaxşı, bax, sənin yaşıdların, mənim yaşıdlarım, Ofeliya xanımın yaşıdları. İndi meydan müəllimi deyim, meydan müəllim uzun illərdir sənətdədir. Niyə bəs yaxşı bir çoxları ucuz reklamın dalınca qaçıblar? Yəni, sənət var, göstərmək üçün, oxuyan üçün səhnə də var. Niyə ucuz reklam, bu TikTok, oradan çıxdın, ona söz attın, buna dedin, oldun gündəm, sabah bütün xəbər saatlər... Heç gündəm zədə olub eləmirlər, onlara elə gər, var, bax, boş şeylərdir. Valla, mən ömrü boyu yana biz sənətçi olaraq heç kimə söz atmamışam, ya da kimisə sözün qəbulləsi deyiləm. Yəni, mən bir hücud xəsiyyətim var da, yəni kiməsə söz atım, o mənə başqa söz desin. Yəni, mən söz götürən adam deyiləm. İstəyir efirdə, istəyir toy məclisində olsun, istəyir adi həyatda olsun. Sən də show biznesdə deyilsən, çünki sən... Yox, show biznes biz istəyirik. Ailə üzvləri nifafa qulaq asır sənin evdə? Evdə. İradlar bildirirlər və yaxud da bəyəndin, bəyənmədin. Yox, Allah köçənlərə rəhmət eləsin. Atam həmişə, rəhmətli atam həmişə mənə irad bildirir ki, Allah köçənlərə rəhmət eləsin. Oğul, belə yox, belə oxu. Çünki o... İndi bəs, irad bildirən var evdə? İndi yox da. Yox. Hamısı elə statusda paylaşır ki, Tahir oxuyur, Tahir. Sevinirlər. Bəli. Bəli. Meydan müəllim, övladlarınızla nə üçün mübahisəniz düşür? İndi müasir düşüncə, sizdə keçmişin düşüncəsi. Olur mu keçmiş mübahisə eləyəsiniz? Valla, bunu belə yox, belə eləmək lazımdır. Valla, mən biraz o demokratik adamam. Yəni, necə? Deyirəm, yaxşı hərbiçi olmamışsınız, meydan müəllim. Yox, necə deyim? Adamı hər gün fərəqətdə saxlayam. Mən öz ansamblımda da, ansamblda da, ailədə, o da bir ailədir, evdə də. Həmişə mən deyirəm ki, siz mənim nöqsanımı deyin. Aha. İstəyir insan nə qədər yaşayırsa, İnsan öyrənməlidir. Bəli. Mən də istəyirəm ki, məsələn, gənclər də nöqsanı qəbul eləsin. Kim ki səni tərifləyirsə, deməli sən geri qalırsan. Gözəl Aha. sözdür. Kim səni danlayırsa, deməli... Sən artıq irəlidəsən. Bəli. Sən öcə, yəni o sənə əgər tənqid edirsə, deməli sən irəliyə gedirsən. Bəli. Onu nəzərə almaq lazım. Mən də həmişə geyimdə də, mahnılarda da, birinci yəni mənim mahnılarımı eşidən Ailə üzvlərim olub, ansamın üzvləri olub, Şahid Əliyev mənim həmkarımdır. Onu da salamlayıram buradan. Qələndər Cabbaroğlu, onu dediyim kimi. Yəni, onlara birinci mahnıları, onlara ansamın üzvlərinə... Yaxşı, övladlarınız sizə nə irad bildirir? Bir ata olaraq ki, bəs biz bunu istəmirik yata səndə görək. Deməli, bəzən düzdür, üstlərinə gedirəm bəzən. Aha. Olur da, elə şeylər, mən də öz fikirlərimi deyirəm. Sonra ortaq bir məxrəcə gəlirik. Mən də yəni mən deyirəm yəni mən keçdiyim həyat yolunu mən bilirəm. Sizin yəni sizlə bunlarla rastlaşmayasınız deyə mən deyirəm bunu. Sonra rastlaşanda gec olur. Meydan mən bir vaxtların bir dalğası var idi. Meydan Əsgərov dalğası. Bəli. Yəni mahnıları ilə. Bəli, məsələn bəli. Tağı Salihoğlunun mahnılarının bir dalğası var idi sizin. Daha sonra Ağadadaş Ağayev bir çoxlarının da indi kimin dalğasının vaxtıdır bəs. Vallahi indi o demək ki dalğa deyil. Elə bir dalğa yoxdur. Sadəcə olaraq informasiya o qədər çoxdur ki, insanlar informasiya qıtlığı yox, informasiya çoxluğundan əziyyət çəkirlər. Bir dənə mahnı məsələn 30 saniyə TikTokda qulaq asmağa insanların səbri çatmır. Bəli. Ancaq ki, məsələn bəzi mahnılar var ki, deyirsən insanlara demək istəyirsən ki, bu mahnılara qulaq asın. Elə səni yola verirlər. Deyirlər ki, hə, qulaq asarıq. Mən məsələn bir də oxumuşam Nəriman Həsənzadədən Dünya bir nərdivandır. Yəni, onu çox sevirlər. Sadəcə olaraq, insanlar yaşlı nəsil o mahnılara qulaq asır. Bunlar səni, necə deyimi, yaradıcılığa kömək eləyə bilmirlər. Gənc nəsildə o həyatı mahnılara qulaq asmaq istəmir. İstəmir onlar o şəhən əhval rüyəli mahnılara qulaq asırlar. Ona görə də, belə də mənim yeni mahnılarım çoxdur. Baxıram, məsələn, TikTokda da, Instagramda da izlənilir, baxırlar.
Ancaq mən fikirləşirəm ki, bu mahnılar da tutmalıdır. Niyə tutmur səbəbini? Ancaq özüm fikirləşirəm ki, kəş elə Ofeliya xanım, məsələn, kimi xanımlar o mahnıları, məsələn, tutaq ki, belə reklam eləyib mahnılarını sevdirsinlər. Başqa cür reklam eləyib sevdirmək. İndi insanlar baxırlar, görürlər, eşitmirlər. Çoxsa eşitmək üçün deyil. Məsələn, deyəndə ki, filan kəsi, məsələn, toya istəyirik. Deyirsən ki, yəni, nəyə görə? Deyir ki, uşağım istəyir. O, hansı ki, özünə xanım deyən qadınlar, bəzi mən, yəni, o iradə bildirməliyəm, o insanlara özünə evdə xanımdırsa, əgər xanımdırlarsa, mənim həyat yol, üzr istəyirəm, həyat yoldaşım, üzr istəmirəm, elə həyat yoldaşım, hələ bir dənə müğənni ilə şəkil çəkdirməyib. Bir dənə müğənni ilə, istəyir qadın olsun, istəyir kişi olsun, çəkdirməyibdir. Yəni, buradan da mən ona təşəkkür edirəm ki, o qüruru qoyulə həmişəlik qalsın. O da mənim qürurumdur. Yoxsa ki, insanlar bugün çıxıbdır kimsə bir qadın ya ki, kişi olsun. Bütün 40-50 yaşında qadınlar qaçırlar ondan, telefonda şəkil çəkdir. Bir də sən fikirləş gör, hələ 10 mənəviyyat sən qədər varmı? Sən gör, uşağını hara aparsan. Bəzi uşaqlar var ki, onlardan ibrət götürürlər. Deyirlər ki, anası da sevinə-sevinə deyir ki, mənim uşağım da oxuyacaqdı. Onun kim olacaq, filan kəs kim olacaqdı. Mən də onu istəmirəm elə olsun. Ona görə ki, bu sənət belədir. Orada əgər o üzdə gülürsə, xoşbəxtdirsə, arxada bədbəxtdir o. Üzdə görünə bilər o xoşbəxtçilik. Bu, ona görə ki, bu... Onu məşhur olan, üzdə olan indi məşhurların çoxsu bədbəxtdir. Valla, varlıların çoxsunu get ayrıca danışdı, nə və ağlaması onu. O müğənnilərdir. Elə müğənnilərdir onun kimi. Özün görürsən də, bəzi verişlər var ki, müğənniləri 30 dururla danışdılar, hamısı başlayır ağlamağa. Bir bacı ağlama, onun o hansı ki, hisslərinə toxunursan, başlayır ağlamağa. İnsan evində xoşbəxt olmalıdır. Bəli. Evində xoşbəxt. Evində o xoşbəxtlik yoxdur, çöldəki xoşbəxtlik. Nə gözəl danışdı meydan müəllim. Bəli, meydan müəllim danışdığı kimi gözəl də oxuyur. Meydan müəllim. Oxuyasız bəlkə. Bir dənə mahnı ifa eləmək istəyirəm. Mən dediklərimə əgər xoşunuza gəlsə, Rəhman. Rəhman, xoşunuz gəldi danışdığımla. Bir dənə alqış çalın da. Bəzən İbrahim, bəzən məni bəzən olur da xətrimə deyirlər, həqiqi mənada xətrimə deyirlər. Düz da insan düz dediyinə görə adam insanlar. Düz dediyindən çəkirsən, nə bəzən? Deyirlər, düz mismarı vurmağa nə var? Əyri mismarı... Meydan müəllim, valla, bax, bu sizin, mən sizi tanıyanla siz bu cür, tanıyan, uşaqlığımla tanıyanla, bax, siz bu cür danışırsınız. Ona görə də inanın ki, səmimiyyətimə, Azərbaycanda inanmıram meydan müəllimi sevməyən olsun. Bax, bu cür danışığınıza görə, sizin bu qeyrətinizə görə hər kəs sizi sevir. İstəyənlərin hamısına təşəkkür edirəm. Bilirəm mənə qədər, nə qədər hörmət qoyurlar. İstəməyənlərə deyirəm ki, yaxşı insanam, pis insan deyiləm. Məndən ziyan gəlməz. Valla yaxşı yam. Meydan mənim oxuyun. Bir dənə mahnı oxuyacaq. Bir dəqiqə özüm bir başlıq verim, sonra ifa eləyərik. Mən bir... Canlı oxuyacaqsınız? Bir balaca impervizə eləyərik, oxuyaram. Aha. Ordubad mahnısı var. Ordubad eli, həqiqə mənə çox doğmadı, Naxçıvan eli. Bir mahnı oxumuşdum. Biz, bəli. Mən. Bəli. O mahnını mən əvvəl oxumuşdum, ancaq aranjman eləməmişdim. Bunu sonra dostumuz Elnur Fərid ilə Qələndər Cabbaroğlu, ikisi də aranjmançıdır. Onlar bunu ərsəyə gətirdilər. Dedim, mən bu mahnını qoyum, mən oxuyum. Orduba deyilinə bunu elə təqdim eləyim, qoy həmişəlik qalsın yaddaşlarda. O mahnını indi ifa eləyəcəm. Bir dəqiqə, bir dənə liyə ver oradan. Aha, arxasınca da o. Canım orduma, kanım orduma, gözəl diyarım, elim orduma, canım orduma. Elim orduma.
gider elleri vardı. Biz telefe yolun düşse kolak kalarsan, dağlarına çaylarına heyran olarsan. Ordu bana yolun düşse kolak kalarsan, dağlarına çaylarına heyran olarsan. Çaylarına heyran olarsan, ordu bana yolun düşse konak kalarsan, dağlarına çaylarına heyran olarsan. Əsgərov. Təşəkkürlər. Sponsorlarımızdan təşəkkür edeyim daha sonra. Buyurun. Ordubada sağ olun. Ordubad bunun sözləri musiqisi mənə aid olsa da, yəni təvəzzükardan uzaq olsa da dedim, yəni özümə aiddir. Və bu olmuşsuz oralarda toyda Ordubadda. Vallahi inşallah burada çox olmuşam, burada toylarda olmuşam. Burada. Mən Qərbi Azərbaycanda doğulduğuma görə Naxçıvan elindən çox sıx əlaqələrim olubdur. Yəni mənim yezdəm də oradan oradandır. Yəni qohumluq əlaqələrimiz aparcınız da var. Aparcınız da oradandır. Aparıcı mən indi hiss elədim onu. Sən indi mənə deməmişdin. Yox. Heç kim bilmir. Mən də o adam elə bilir mən Bakılıyam. Ordubad toylarına inşallah bir yerdə gedərik. Yəni bir tərəfim Ordubad, bir tərəfim Babək. Ordubadda həyat var. Gətir görmə çayı. Çay. Müğənnilərin ən sevdiyi. Toyda otururlar yeməkdə. Toyda yeməkdən qabaq çay istəyir bizim müğənnilər. Çay isti olmalıdır və rəngsiz olmalıdır. Çay için ben de sponsorlarımıza teşekkürümü bildirim. İş axtaranların nəzərinə Masazır qəsəbəsində fəaliyyətə başlamış mebel fabrikində işçi qəbulu. Buyurun, yedin. Kim ki iş axtarır deyir, iş yoxdur. Nə bilim, hara başvurdum, dedilər, yox, bizdə iş yoxdur. Mən sizə təqdim edirəm. Usta işi, mişarçı, rəngsaz, dərzi mebel fabrikində bax bunlara, bu işçilərə ehtiyac var. Fəhlə, hər biriniz müraciət eləyə bilərsiniz. Şəxsiyyət vəsiqənizi, hərbi bileti olanlar hərbi biletini götürsünlər, yaxınlaşsınlar. 077-465-1129 nömrəsini əlaqə saxlayın, deyəcəklər hara gəlin. Getdiyiniz zaman hansı iş üçün müraciət edirsinizsə, onun saatı günü təyin olunacaq
və yaxınlaşın. İnşallah ki, siz də bizimlə çalışarsınız. Bizim servis xidmətlərimiz də var. 20 Yanvar metro stansiyası, Xırdalan şəhəri, Saray qəsəbəsi, Sumqayıt şəhərində bizim servis xidmətimiz var ki, işə gətirəcəklər, işdən sonra isə evə də elə həmin servis xidmətinə gedə bilərsiniz. 077-465-11-29. İlğım ədviyyatları, vətənindən birbaşa ölkəmizə gələn, xammal şəklində gələn və aşağı temperaturlarda daş dəyirmanlarında üyüdülən ilğım ədviyyatları. 200-dən çox ədviyyat növümüz var. Bax, bu ədviyyatların hər biri lazımdır. Dünən marketə girmişəm. Görürəm ki, mən ilğım ədviyyatı aldığım zaman bir çoxları da elə ilğımın ədviyyatlarını alır. Elə bilməyin, biz almırıq, biz də alırıq. Qohum əqrabalara da alıb aparıq, verir ki, sizdə də ilğım olsun. Siz də almayanlara da alın, aparın, məcburiyyətlə deyin ki, bax, işlətdiyiniz evdəki ədviyyatlar yox, ilğım lazımdır, ilğım. Həm uşaqlar, həm böyüklər çox sevir. Uşaqlar şirniyyatlarda, bilirsiniz də, hər biri, Allah bütün balaları saxlasın, hər biri şirniyyatı sevir. Elə özünüz ilğımın ədviyyatları ilə hazırlayın şirniyyatları, əzzanalar, qoy uşaqlarınız da təbii ədviyyatlar, təbii qidalansınlar. Yeməklərinizdə də bizim ədviyyatlarımızdan, yeməklərinizdə və çaylarınızda da bizim ədviyyatlardan istifadə edin. Aldığınız hər ilğım məhsuluna görə bir qəpik yaşat fonduna iaynə olunur. Sağlamlığında problem olanlar, haranız ağrıyırsa, oraları mən sizə müalicəvi bir bəyaz floranı, məhsullarını məsləhət bilirəm. 2016-cı ildə Azərbaycanımızda fəaliyyətə başladıq. 1600-dən çox dərman, bitkilərdən hazırlanmış dərman növümüz var. Baxın, ömrünüzü kimyəvi məhsullarla azaltmayın, bitkilərlə uzadın. Bəyaz floranın məhsulları bitkilərdən hazırlanıb. D vitamini, günəşdən aldığınız 45-50% D vitamini yetməz. Gedin, bəyaz D vitaminini alın və orada daxilinizdə olacaq o D vitamini çatışmamazlığını ödəyəcəksiniz. Gündə 10-15 damcı içirsiniz, onu qəbul edirsiniz, daha sonra gümrah olursunuz, D vitamini qəbul edəndən sonra daha da yaxşı olur. Uşaqlar da içə bilər, böyüklər də qəbul edə bilər, fərqi yoxdur. Alın, bütün apteklərdə bəyaz floranı məhsulları var. Triset isə gün ərzində yorğunluğunuzu, əsəblərinizi sakitləşdirəcək, yuxusuzluq probleminizi həll edəcək adamlar var ki, gün ərzində işləyirlər, elə biri mənim özüm. Trisetdən qəbul edəndən sonra biraz düzəlmişəm. Gün ərzində yorğun, evə də gedirsən, 3-də, 4-də səs-küydən yata bilmirsən. Triset həm sakitləşdirir, günün əhval ruhiyyənizi düzəldir, evdə də rahat olursunuz, rahat da yatırsınız, trisetin məhsullarını əldə edin. Bir sözlə, bəyaz floranın məhsulları var ki, qrip. Bax, bizim dostlarımızdan qrip olanlar var idi, bəyaz floranın bir məhsulu var. Suya qatdınız, içdiniz, bir gün ərzində sap-sağlam olacaqsınız, boğaz ağrınız olmayacaq, öskürək olmayacaq, burun axması olmayacaq, hər biri sap-sağlam. Şükür Allah ki, bitkilərlə qəbul elədiyiniz zaman heç bir problem olmaz. Bütün məhsullarımızı 055-224-0926 nömrəsi ilə əldə edə bilərsiniz. Apteklərin hər birində var. Bəyaz floranın məhsullarının hər biri ucuz qiymətə sizin üçün təqdim olunur. Bizim evin mebelləri də çox möhtəşəmdir, çox gözəldir. Odur ki, alıb istifadə edin. Yataq, yumşaq dəstlər, qonaq otağı, mətbəx mebelləri, uşaq otağı mebelləri və bağ evlərinə köçənlər üçün yepyeni bağ evlərini, mebellərini gətirmişik. Evinizdə, bağınızda olan o keçən yaydan saxladığınız tozlanıb, artıq xarab olub. Onları atın bir kənara, yepyeni bəyaz bizim evdən mebellər əldə edin. Ulduz 51-15 dəqiqə saxlayın. Göstər məni, ayaqqabıdan tut, sasa kimi göstər. Trendə təşəkkürümü bildirəcəm. Sumqayıt şəhəri 30-cu məhəllə Trend kişi geyimləri mağazası. Çoxlarını soruşursunuz, elə bura gələnlər də, mənim dostlarım da geyimlərin hərdandır, Trenddəndir. Sumqayıt şəhərində, Üzü Göyərçin parkına gedəndə yolun sonunda, oradan gələndə isə yolun sağında böyük bir Trend kişi geyimləri mağazası var. Samir qardaşıma təşəkkürümü bildirəm. Lüks geyimlər, A-class geyimlər, hər biri, müasir geyimlərin hər birini gətirib. Üst geyimləri, daha sonra ayaqqabılar sizin üçün Trenddədir. Buyurun, əldə edin. Sport və klassik ayaqqabılar, sport və klassik köynəklər, şalvarlar, hər biri möhtəşəmə. Bugünkü geyimi də tam fərqlidir. Təşəkkürümü bildirirəm Trenddə. Təşəkkürlər saç düzümə görə Elnura, Mərkəzi Plaza 7-ci mərtəbə 704-cü otaqda Elnur qardaşım çalışır. Gentleman Studio müraciət edin, sizin də saçınıza, saqqalınıza bir sığal çəksin, stilinizi dəyişsin. Təşəkkürlər. Rəhman ifasına keçsə alacağım. Rəhman ifasından sonra reklamlar. Hazırdır Rəhman ifası. Bəli, onda Rəhman ifası da, reklamlar. Daha sonra qayıdacaq bura. Rəhman cəhəm.
Ilım Ədviyyatları, Beyaz Flora, Bizim Ev Mebel Şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edəcək. İlğım Ədviyyatları, Beyaz Flora, Bizim Ev Mebel Şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edir. Olmayıbsam ama mahnın qəşəyidir. Olub. Çox gözəl mahnı. Əla, xeyirli olsun. Bunun da musiqisi səndir. Bəli, musiqi mənimdir. Sözləri Qivami Gəncəlinindir. Aha. Aranjman kim eləyib? Aranjmanı bu aranjmanımızda Elnur Cəbiyev. Kimi Elnur Cəbiyevdir. Çox sağ olsun, təşəkkür edirəm. Əla, xeyirli olsun. İnşallah klip də çəkdirərsən. İnşallah. İnşallah. Ofeliya xanım sinifanıza keçsəlim. Vaxtımız az qalıb, çünki meydan mənimdən də ifa alacaq. Sonda buyurun. Gəlsin mahnımız. Yeni bir mahnılarınızdan birini dəyişdik. Bir buludun səsində Dəli dolu küləyində Coşan daşan nəfəsində O çırpınan ləpələrdə Məni axta Ömür qısalanda
Kenarında narın yağan yağışta saçın yolan darağda sığal çeken rüzgarda beni ahtar ömür kısa Dalarda, ümansız mezarda Məni axtar Ömür qısa alanda Ay kədər səni boğanda Gözün yaşla dalarda Ünvansız mezarda Ofeliya Şabanova. Təşəkkür edirəm. Əla. Çox sağ olun. Super. Sağ ol, sənətkar. Çox sağ olun, dəyər verirsiniz. Mənim üçün fəxrdir ki, belə sevilən sənətkarın mənə qiymət verməsi çox xoşdur. Sözlərini Sübhanə İskəndərliyə məxsusdur. Mənim gözəlim canım. Sübhanə xanımındır, maşallah. Bəli, Sübhanə İskəndərli musiqisi Qismət Sərdar oğlu. Yox, üzr istəyirəm. Aranjman qismətindir. Sonra məni öldürərlər. İlham Adil qızı da dəstəkar. Əla, təşəkkür edirəm bugün gəldiyinizə görə. Tahir Göçaylı, Meydan Əskərov, Ofeliya xanım Şabanova. Çox sağ olun. Sevimli ansambl, təşəkkürlər. Biz təşəkkür var edirik, olun, İbrahim. Var olun. Bugün bizdən bu qədər. İnşallah sabah yenə qarşınızda olacaq. Və saat 22:00-da bizim Toyların Ulduzu proqramda sabah inşallah efirdə olacaq. Dueldir. Görək kim qalib olacaq. Siz seçəcək, siz SMS-lə. Mən gəlin köçən qızlarımıza bir gözəl mahnı hədiyə eləmək istəyirəm. Yeni mahnılardan biridir. Elnur Fərid aranjmanı və musiqi sözləri Meydan Əskər. Mən sağollaşıram sizdən. Sonda Meydan Əskər romansı ilə sizi baş-başa buraxıram. Gecəniz xeyrə. Təqdim edeyim.